Hər kəs salam dostlar və gördüyünüz kimi qar yağıb. Və 2 ilin ardından sonunda nəhayət qar yağdı dostlar. Video kəsməmişdən əvvəl bu bir qar vlogudur dostlar. Və sizin də yeni ilinizi təbrik edirəm bir daha. Düzdür, yeni ilin olub keçib, amma ki mən sizin yeni ilinizi bir daha təbrik edirəm. Videoya like atmalı, kanala mütləq abunə olmalı, unutmuruq dostlar. Və keçək indi isə qar oynamağa və qar savaşlarına. Onu çək. Və bu ürək sizlərədir dostlar. Yaxşı ki varsınız və mənim abunəmsiz və mənim dostlarımsız. Və dostlar, belə bir şey deyim, mənə çox suallar verirsiniz. Mənimlə belə danışmaq istəyirsinizsə, dost kimi yəni, keçin burdan. Instagram səhifəmdən mənə yaza bilərsiniz və suallarınızı da oradan verin. Mən sizi mütləq cavablandıracağım. Mən digər youtuberlər kimi deyiləm. Özümə youtuber demirəm. Sadəcə yəni mən digər youtube çəkənlər kimi deyiləm. Yəni onu deyim. Və keçək də və belə qar top görmüşsünüz həyatınızda. Bu nədir? Dostlar palçıqdır bütün. Neysə, oranı çək. Hoppa! Və gedirik. Dostlar, mən məktəbdən biraz gec gəldiyimə görə yolda maşınlar, qarları nə günə qoyublar, amma bazardığımız qədər qarları toplayacaq və yığıb bir həm qardan adam və görəm məhlədə uşaq tapsam onunla oyunu da bir çəkə bilərəm ki, qar savaş edeyim də onunla. Hər ki, gedək görək dostlar, başımıza nə gəlir. Bir dənə zəhmət olmasa məhlədə çəkək. Gördüyünüz kimi dostlar, aşağıdan bir dənə zəhmət olun seç. Gördüyünüz kimi və məhləyə nə cürə qoyurlar maşınlar. Hal-hazırda məhlədə seçim yoxdur, bilmirəm kimlə oynayım. Onu görə mən bir dənə uşaq tapım gəliyim. Və dostlar, və bu qarda çoğunda Murad dostumuz gəlib bizim üçün ki, videoda iştirak eləyəcək. Və onunla qar savaş eləyəcəm. Muradın çox vaxtı yoxdur. Bir dəqiqəlik və iki dəqiqəlik bir şey çıxarmağa çalışacaq sizlərə dostlar. Videoya like atmağı, hələ də abunə olmalısınız, so abunə olmağı mütləq unutmayın və təkcə bir dənə bu uşaq gəldi qarda. Getdik videoya, davam edəmək. Heç birini tutuzdura bilmədi mi? Mən yararlandım. Əlim doldu Murad. Təpəndən. Son qaz davam edirik. Və bu qədər dostlar məncə. Bəsdir. Sağ ol. Mən də belə yola saldıq. İndi isə keçirik dostlar. Bransiyyək, necə keçirik, qar topu cəzməyə, dəli-dəli şeylər, əllərim bumbuz oldu. Və dostlar, qardan adam edəcəyimiz yeri məncə bura olsun. Çünki burda həm qar bolluğu çoxdur və bura bizim qapımızın ağızdır. Ona görə də burda, dostlar, qarın gözəlliyinə baxın, bir dənəsini tuta bilsəm. Zəhmət olmasa, onu yaxınlaşdıraraq çək. Görürsünüz dostlar, dənəciyi. Həqiqətən də Allahın möcüzələrindən biridir dostlar, gördüyünüz kimi və görəcək. Dəhşət bir şəkildə əl ayağır və keçək indisə qardan adamımızı hazırlamağa. Amma ilk olaraq dostlar, qarları belə yığırıq ki, qardan adamımızın abşon böyük olsun, yəni yanları öz böyük olsun. Və ilk olaraq bir bədənini də yerləşdirməyə başlayacaqam. Mədarı da çək ki, çünki mənim sevincim bəlli olsun dostlar, çox sevinirəm. İnanırsınız məktəbdən gələndə
düşünürəm ki, necə çəkəcəm və izləyicilərimə necə ən yaxşı şəkildə onlara çəkdirə biləcəm, yəni necə çəkib paylaşa biləcəm də onlarla. Mənim əslində əvvəllər bir kanalım var idi dostlar, bunu düzəldə sizə bir şey danışım. Mənim əvvəllər bir kanalım var idi, Pis Kral. Bəlkə də dostlarım bilərdi ancaq, yəni. Orada mən çəkmişdim Qardan Adam vlogu. Və ona 200 baxış gəlmişdi və o vaxt mən amatör idim, yəni ki, heç bir şey bilmirdim YouTube-da. Terifli mahnılar, zatlar istifadə eləmişdim. Və o YouTube kanalını elə itirmişdim. Ona görə də mən yenidən başlamışam və son qaz davam edirəm. Demək qaç olur dostlar. Bir dənə miniatür, Qardan Adam düzətmişik, onu da sizlərə göstərəcəyəm. Hayda, biraz qalsın. Əslində, Qardan Adam düzəldəndə bir səbirli olmaq lazımdır. Bir də çalışmaq lazımdır ki, möhkəm vurmayaq. Mən göstərəsirəm, video uzanmasın deyə və siz izləyicilərə də az bir müddətdə yaxşı bir video çıxardım deyə. Məncə bu qədər bəsdir, düzdür. Məncə bəsdir. Dəqiqə, qalarında biraz fərqə ki, bir qullanmaq. Və, kədət burada bir şey açacaq. Kədət baş qoyarıq. Bizdə köşə olmalıydı bu arada. Köşdə gətirəcəm. Və videodan sonra onu yiyərəm. Dostlar, bu niyə belə oldu? Qardan Adam çox bərk oldu. Biraz oğlan Qardan Adam oldu, yəni əsəbi də. Qardan Adam biraz görmüşük, görməli olar da. Əb yoxdur. Burasına nə qoyaq? Neyse də, burasına da heç nə qoymuram. İndi isə gedirəm dostlar, kökü gətirim, gəlirəm. Dostlar, kökü də gətirdim və biraz uzun olduğuna görə arxasından dişləmişəm və keçək indi dostlar, onun burnunu yerləşdirməyə. Burnunda burun deyirəm, heç də dostlar. Mən bu çaşı qabaqcından açsaydım, biraz bərk oldu yer bu edəmiş. De neysə, aləm deydi bir-birinə. Diyanın üzərin gözağını bunun. Dostlar, gördüyümüz kimi Kang Style bir şaxda baba oldu və qalan köşkdə bir nəticək. Biz yan eləmək yoxdur dostlar bizdə. Və belə dostlar, nə deyim, videoları like atmağı və abunə olmamışsa abunə olmağı unutmayın. Sağ olun, növbəti videolarda görüşənə dək öpürəm hamınızı.